Müxtəlif naxış elementləri və təsvirlərlə zəngin Azərbaycan xalçaları təkcə görünüşü, keyfiyyəti, gözəlliyinə görə yox, həm də orijinallığı, fəlsəfəliyinə görə dünyada məşhurdur. Azərbaycan xalçaları öz texniki xüsusiyyətlərinə görə xovlu və xovsuz olurlar. Xovsuz xalçalar öz toxunma üsuluna, kompozisiya quruluşuna, ornament zənginliyinə və rəng koloriti baxımından bir-birindən fərqlənən 8 növə bölünür. Azərbaycan xalçaları sənət sahəsi kimi həm coğrafi mövqeyinə, həm də naxış, kompozisiya, rəng həlli və texniki xüsusiyyətlərinə görə 7 xalçaçılıq məktəbinə bölünür. Bunlar Quba, Bakı, Şirvan, Gəncə, Qazax, Qarabağ, Təbriz məktəbləridir. Xalçaların üzərindəki naxışlar da bir-birindən fərqlənir, mənasına və motivlərinə görə. Naxışlara hələ qədim zamanlardan gil qabların, keramika, metal məmulatı və bəzək əşyalarının üzərində rast gəlinir. Keramika və xalça üzərində daha çox rast gəlinən həndəsi, zoomorf və nəbati naxışlardır. Nəbati ornamentlər qədim keramika məmulatı üzərində həndəsi naxışlara nisbətən az işlənib. Müasir dövrdə bu ənənəni yaşatdıran və unudulmağa qoymayan keramika ustası Yasin Xəlilov deyir ki, xalça üzərində olan naxışları keramikaya gətirməklə yeni forma və məzmunda sənət əsəri yaratmış olduq. Azərbaycan xalça ornamentləri dünyada yoxdur, dünya bu ornamentləri ancaq xalça üzərindən tanıyır. Bəzi incəliklər xalçada əlbəttə olduğu halda keramikada mümkündür, amma düşündük ki, yəni heç olmasa əsas fraqmentləri biz keramikada verməklə biz bu işin təbliğatını qura bilərik. Buna görə də fikirləşdik ki, Azərbaycan bölgələr üzrə bizdə 7 xalça mühüm məşhur xalça məktəbləri var. Bu hər bir xalça məktəbinin özünə məxsusunu demək konseptual şəkildə yanaşdırdıq və bunları keramika köçürməklə biz düşündük ki, bu məsələləri biz əhatə etməklə və dünyaya bu çıxarmaqla biz həm də xalçamızı eyni zamanda həm keramikamızı, həm xalçamızı təbliğ edə bilərik. Abşeron, Quba, Qarabağ, Gəncə, Qazax, Şirvan, Təbriz xalçaçılıq məktəblərinə aid müxtəlif xalça məktəblərinin ornamentləri əsasında yaradılan 60-dan çox sənət nümunələri artıq hazırdır. Bu əl işlərinə baxdıqca ölkəmizin hər regionundan olan xalçalarını görmək mümkün idi. Nümunə üçün göstərə bilərəm ki, məsələn, bu Gəncə xalçaçılıq məktəbinin xalçasından istifadə olunmuşdur. Buradakı elementlər hər biri. Bu isə Qazax xalçaçılıq məktəbinin elementlərindən istifadə olunaraq hazırlanmışdır. Həm burada rəng çeşidləri fərqlidir. Görürsünüz, burada daha çox soyuq rənglərdən istifadə olunub, burada daha çox isti rənglərdən istifadə olunub və hər birinin elementi tamamilə bir-birindən fərqlidir. Yəni, burada istifadə olunan elementlər, həndəsi fiqurlar Qazax xalçaçılıq məktəbində yoxdur, həmçinin də əksinə. Gördüyünüz eyni xalçanın motivlərini mən müxtəlif məmulatlar üzərində çəkmişəm. Yəni, bu vaza eyni elementdir. Baxın, boşqabda da həmən elementdir. Sadəcə formaları dəyişmişdir və ölçüləri, həcmləri dəyişmişdir. Həmçinin burada sandıqca üzərində də eyni motivdir, amma sandıqca üzərində tamam fərqli görsənir. Bir sözlə, xalçaçılıq ənənələrini yaşatmağa çalışan sənətkarların fikrincə, adları sadalanan xalçalar kimis evində olmaya bilər. Amma xalça naxışlarını yaşadan bu keramik qabları hər kəsə hədiyə verməklə bu sənəti yaşatmaq mümkündür.